Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Naxçıvanda toydan içkili halda çıxıb, hava limanında insident törədən şəxsə hökm oxunub. Qaynarinfonun məlumatına görə hadisə bir neçə gün bundan əvvəl baş verib. Belə ki, 1958-ci ildə Babək rayonun Qahab kəndində doğulmuş Asəf Cəfərov, ad soyad şərti, qohumunun ailəsində olan toy məclisində spirtli içki qəbul etdikdən sonra qardaşı oğluna gecə saat 02:05 reisinə Bakıya getmək üçün bileti olduğunu bildirərək onu hava limanına aparmasını xahiş edib. Hava limanında olduğu zaman uçuş vaxtına çox qaldığı üçün əsəbləşib və Bakıya təyyarənin tez uçmasını istəyib. Bundan sonra hava limanı əməkdaşları ilə mübahisə edən təqsirləndirilən şəxs biletinin dəyişdirilməsini istəyib və səs-küy salıb.